16-cı test tapşırığı deyir. Zoonomik əfsanələrin mənaləşdirin. Siz bilirsiniz ki, əfsanələr mövzusuna və məzmununa görə 4 qrupa bölünür. Bunun da biri də zoonomik əfsanələrdir. Çi burada da heyvanlar aləmindən bəsdirlər. Çil meydan nağıldır, əfsanə deyil. Qoca aslan bu da nağıllardır, heyvanlar haqqında nağıllardandır. Şir və tükü bu da heyvanlar haqqında nağıllardandır. Üçünün kələyi bu da əfsanə deyil. Nəğlərdəndir və nəhayət qızıl ilan zoonomik əfsanələrdən biridir ki, testimizin doğru cavabı da elə D variantıdır.